Xoşqədəm Hidayət qızı Baxşəliyeva 1974-cü ildə Ağdərə rayonunun Narıslar kəndində anadan olub. 1991-ci ildə Naxçıvan Dövlət Universitetinin Tarix Fakültəsinə daxil olub. 1993-cü ildən ailə vəziyyəti ilə əlaqədar olaraq təhsilini Bakı Dövlət Pedaqoji Universitetində davam etdirib və 1995-ci ildə ali təhsilini başa vurub. Sonradan Bakı Dövlət Universitetinin Hüquq Fakültəsini bitirib. 1998-ci ildə 3 nöqtə qəzetini təsis edib və onun baş redaktoru kimi fəaliyyətə başlayıb. Bir ildən sonra qəzet Yeni Nəsil Jurnalistlər Birliyi tərəfindən ilin debütantı mükafatına layiq görülüb. Bundan sonra qəzet və onun baş redaktoru onlarla mükafat alıb. İlin jurnalisti, peşəkar jurnalist, vətənpərvər jurnalist, mübariz qəzetçi və başqa mükafatlar alıb. O, Media 2005 seçki blokunun təşəbbüskarlarından biri olub. 2011-ci ildən televiziyada fəaliyyətə başlayıb. Azad Azərbaycan telekanalında Dərdini Mənə Danış verilişinin aparıcısı olub, 2012-ci ildən 2015-ci ilə qədər həmin telekanalda Populyar Səni Axtarıram verilişinin aparıcısı olub. 2015-2016 illərdə Aynis TV bağlanana qədər orada çalışıb. 2016-cı ildə Xəzərə gəlib və Bizə Danış Səni Axtarıram layihəsinin aparıcısı olub. 2004-cü ilin fevralında Dünya Azərbaycanlılarının Konqresinin Köln şəhərində keçirilən yığıncağında qurumun fəxri üzvü seçilib. 2005-ci ildə isə Azərbaycan Prezidentinin sərəncamı ilə mətbuatın inkişafındakı xidmətlərinə görə tərəqqi medalı ilə təltif olunub. 7 noyabr 2016-cı ildə Azərbaycan Prezidentinin sərəncamı ilə əməkdar jurnalist fəxri adına layiq görülüb. 1999-cu ildə Zaur adlı övladı dünyaya gəlib. 2014-cü ildə Türk müğənnisi Doğuş ilə evlənmişdi. 6 may 2016-cı ildə onların əkiz övladları, oğlanları dünyaya gəlib. Əkizlərdən biri türk futbolçu Arda Turanın şərəfinə Arda adlandırılıb. Digərinin adı isə Arındır.